Ötən il reallaşdırılan islahat zərfi çərçivəsində əmək haqları ilə yanaşı pensiya, müavinət və təqaüdlər də artırılıb. Əmək və Əhalinin Sosial Müdafiəsi Nazirliyinin tabeliyində Dövlət Sosial Müdafiə Fondunun 2025-ci ildə həyata keçirdiyi sosial müdafiə tədbirlərinin nəticələri və 2026-cı il üzrə hədəflərinə dair mətbuat konfransı keçirilib. Fondun idarə heyətinin sədri Zəkan Mirzəyev Prezident cənab İlham Əliyevin sosial sahəyə xüsusi qayğısının nəticəsi olaraq ötən il ölkəmizdə növbəti 2018-ci ildən isə 5-ci sosial islahat zərfinin reallaşdırıldığını vurğulayıb. O bildirib ki, 3 milyon vətəndaşı əhatə edən və illik əlavə olaraq 1,4 milyard manat vəsaitin ayrıldığı bu islahat zərfi çərçivəsində ötən il əmək haqları ilə yanaşı pensiya, müavinət və təqaüdlərin də artırılması təmin edilib. Keçən ilin əvvəlindən pensiyalar 8,1% indeksləşdirilərək artırılıb və 1,1 milyon pensiyaçını əhatə edən bu artımlar üçün illik əsasda 520 milyon manat vəsait ayrılıb. Həmçinin fərdi şəxsi hesablardakı pensiya kapitalları 2,2% indeksləşdirilərək artırılıb. Ötən il fevralın 1-dən isə minimum pensiya 14,3% artırılaraq 280 manatdan 320 manata çatdırılıb. Zəkan Mirzəyev həmçinin sosial islahat paketi çərçivəsində müavinət və təqaüdlərdə edilən artımları, dövlətimizin başçısının sərəncamı ilə dünya azərbaycanlılarının həmrəyliyi günü və yeni il bayramı münasibəti ilə 2025-ci il 30 dekabr tarixindən ünvanlı sosial yardım alan ailələrə 200 manat birdəfəlik maddi yardım ödənildiyini də diqqətə çatdırıb. 2025-ci ildə fondun xərclərinin əvvəlki ilə nisbətən 9% və 629 milyon manat artaraq 7,5 milyard manat təşkil etdiyi qeyd olunub. Orta aylıq pensiyanın ötən il daha 9% artaraq 543 manata, o cümlədən yaşa görə orta aylıq pensiyanın 578 manata çatdığı pensiyalarda artım dinamikasının bu ildə davam edəcəyi vurğulanıb. Sosial ödənişlərin proaktiv təyinatı, Dövlət Sosial Müdafiə Fondunun fəaliyyət sahələrində innovativ həllərin tətbiqi, rəqəmsal transformasiyanın dərinləşdirilməsi istiqamətində ötən il görülmüş işlər diqqətə çatdırılıb. Fondun bu iki xərcləri və hədəfləri barədə də media nümayəndələrinə məlumatlar verilib, onların sualları cavablandırılıb.